Salam, hər vaxtınız xeyir olsun. Bu videoda 30 aprel 2023-cü il tarixində keçirilmiş 9-cu siniflər üçün buraxılış imtihanında iştirak edən riyaziyyat suallarının izahını verəcəm. Deməli, suallardan biri belədir. X vurulsun, X çıxılsın, kök altında 10, bərabərdir 0. Tənliyinin köklərinin cəmini istəyir. Hasil nə vaxt 0 olur? Tənliyi bu vuruqlardan hər hansısa biri 0 olarsa. Onda deməli bir dəfə x-i 0-a bərabər edirəm vuruqlardan birini. Bir dəfə də x çıxonu 0-a bərabər edib digər kökünü tapıram. Bu birinci köküdür, bu da ikinci kökü ki, kök altında 10. Və bizdən kökləri cəmini istəyir. 0 üstə gəl kök altında 10, cavabımız eləyəcək kök altında 10. Növbəti sualda deməli, diagonalları hasili veribdir. D1 vurulsun, D2. 42 olarsa rombun sahəsini soruşur. Rombun sahəsi bilirik ki, 2D1, D1, D2 hasilini hesablanır. Və biz D1, D2 hasilini bilirik. 42'dir. Gətirib yerinə qoyuruq, olur 21. Növbəti sualda, deməli, verib. Diagonalların sayı 20 olan qabarıq çoxbucaqlının tərəflərinin sayını soruşur. Qabarıq çoxbucaqlının diagonallarının sayı n vurulsun, n çıxır 3 bölünsün 2 düsturundan hesablanır. Bu da 20-yə bərabərdirsə, buradan n-i tapırıq. N kvadratı çıxın, mötərizəni açıram, bərabərdir 40-a. Buradan da n kvadratı çıx, 3n çıxılsın, 40 bərabərdir 0. 40-ı sol tərəfə keçirdim, müşahidəsini dəyişib. Diskriminant bərabərdir, köklərini tapsaq, 3-ün kvadratı 9, üstə gəl, 4 vur 40, 160. Bu da eləyir 169. Buradan kökləri tapıram, n1 bərabərdir, 3 üstə gəl, 169-dan kök 13 çıxır, bölünsün 2. 16 bölü 2, 8. Tənliyin digər kökü 3 çıx, 13 bölü 2. Bu da eləyir, mənfi 5. Mənfi götürmürük, çünki tərəf mənfi sayı mənfi ola bilməz də. Müsbət qiymət o da olur 8. Deməli, 8 bucaqlıdır. Baxaq növbəti suala. Növbəti sualda 2 ədədin cəmi 111, fərqi 78-dir. Bu ədədləri tapın. Yazırıq onda. X üstə gəl Y bərabərdir 111-ə. X çıx Y bərabərdir 78-ə. Tərəf-tərəfə toplasaq, X üstə gəl X 2X eləyir. Y-ın üstündə mənfi Y 0 elədi. 111-in üstündə 78 gəlir. 189. Buradan da X bərabərdir. 189-u bölürük 2-yə. 94 tam 10-da 5. Deməli, ədədlərdən biri 94 tam 10-da 5-dir. Digər ədədi tapmaq üçün ya bu tənlikdə, ya bu tənlikdə x-in qiymətini yerinə qoyub y-i tapıram. X-in qiymətini tapdıqdan sonra gətirib tənliklərdən hər hansısa birində yerinə yazaraq y-i tapıraq. Birinci tənlikdə mən yerinə yazdım. 111-dən də çıxanda 94 tam 10-da 5-i qalır, deməli 16 tam 10-da 5. X deməli 94 tam 10-da 5, y-i də 16 tam 10-da 5-ə bərabərdir. Növbəti sualda, deyir düzbucaqlı üçbucaqda hipotenuza çəkilmiş median və tənbilən arasındakı bucaq 18-dir. Kiçik iti bucağı tapın. Deməli, bir dənə düzbucaqlı üçbucaq götürək bu şəkildə. Deməli, düzbucaqlı üçbucaqda hipotenuza çəkilmiş median, bax bu mediandır və tənbilən arasındakı bucaq. Bu da tənbiləndir. Bunların arasındakı bucaq. Bax, söhbət gedir bu bucaqdan. Bu bucağın dərəcə ölçüsü 18-dir. Kiçik iti bucağı tapın. Deməli, bu tənböləndir də elə. Tənbölən bucağı bilirik ki, yarı bölür. 90 dərəcəlik bucaqdır. Yarı bölüb, deməli, 45 bura olur, 45 də bu hissə olur. Və mən bilirəm ki, bu orta 18-dir. Onda bax, bu hissəni tapmaq üçün nə edirəm? 45-dən çıxıram 18-i. Qalır 45-dən 18 çıxanda. Deməli, 7, 27. Bax, bu hissə 27 dərəcədir. Biz bilirik ki, düzbucaqlı üçbucaqda median, hipotenuza çəkilmiş median, hipotenuzu yarı bölür və medianın da uzunluğu bu hissələrə bərabərdir. Yəni, bu belədir də, bunlar yarı bölünür və medianın da uzunluğu həmin hissələrə bir-birinə bərabərdir üçüdə. Onda burada, bax, belə bir üçbucaq yaranıbdır. Bax, bu üçbucaq necə üçbucaqdır? Bax, yan tərəfləri görsünüz, bir-birinə bərabərdir. Yan tərəfləri də bir-birinə bərabər olduğuna görə, deməli, bax, bu bucaqla bu bucağın dərəcə ölçüsü eynidir. Bu bucaq 27 dərəcədirsə, bu da 27 dərəcədir.
Təbii ki, kiçik iti bucaq bu olacaq. Çünki 90-dan 27 çıxanda bura böyük 27-dən çox düşəcək. Ona görə də cavabımız olur deməli 27 dərəcə. Növbəti suala baxaq. Növbəti sualda deyir ki, 5 vurulsun x böyükdür 25. Həll edin. Buradan x nədir? Böyükdür 25-i 5-ə bölürük 25. Cavabımız elə olur bu şəkildə. X böyükdür 5. Növbəti sualda deməli 27 üstü 2-də 1, burada 3 üstü 2-də 1 çıxılsın, 3 üstü mənfi 2-də 1 verilibdir. Bu da bərabərdir 27 üstü 2-də 1. 27 üstü 2-də 1 nə deməkdir? Yəni kök altı 27 deməkdir də bu. Burada 3 üstü 2-də 1 də kök altı 3 deməkdir. 3 üstü mənfi 2-də 1 də 1 böl kök altı 3 deməkdir. Mənfi olduğuna görə bunu 1 böl 3 üstü 2-də 1 yazıram. 3 üstü 2-də 1 də kök altı 3-dür də. Bu şəkildə yazdıq. İndi kök altı 27-dən nə kök çıxır? 27-dən 3 kök altı 3. Yəni 27-ni 9 vuru 3 kimi yazsam, bundan da 3 kök altı 3 çıxır kök. Bunu 3 kök altı 3 kimi yazıram. Mürtəzənin içində ortaq məxrəcə gətirirəm. Kök altı 3 ortaq məxrəci. Kök altı 3-ü kök altı 3-ə vuranda 3 çıx 1. Burada kök altı 3-lər ixtisar gedir. Burada bir dənə 3 qaldı. Sürətdə də 3-dən 1 çıxanda 2 qaldı. 3-ün də 2-yə vuranda cavab eləyir deməli 6. Növbəti sualda deməli bax belə bir düzbucaqlı 3 bucaq verib. Belə bir düzbucaqlı 3 bucaq verib. Buradan da YF çəkib. Bu yəni düz bucaqdır bu hissə. Oturacağa perpendikulyardır. A, S, Y, bu da B. Bax, bu hissənin uzunluğu 3, bura 5, bura X, bura 10. Bizdən X-in uzunluğunu soruşur. İndi deməli, burada fikir verin. Bax, bu Y perpendikulyarını çəkəndə burada bir düz bucaqlı 3 bucaq yaranıbdır. Bu bucağı alfa deyirəm. Bu alfa bucağı həm də bu alfa bucağı həm də böyük ABC düzbucaqlı üç bucağının alfa bucağıdır. Bu alfadırsa buna da bir beta desəm, təbii ki böyük ABC düzbucaqlı üç bucağının iki bucağı biri alfa olduğuna görə mütləq bu beta olmalıdır da. Çünki alfa plus beta cəmi 90-dır. Əgər bu iki bucaq alfadırsa mütləq bu beta olmalıdır ki alfa ilə betanın cəmi 90 arasında düzbucaqlı üç bucağın iki bucaqların cəmi də 90 olur həmişə. Bu da düzbucaqlı üç bucaq olduğuna görə A, Y, F-də bir bucağı alfa, digər bucağı beta olmalıdır mütləq. İndi fikir verin. Bir üç bucağın iki bucağı uyğun olaraq o bir üç bucağın iki bucağına deməli kongruent oldu. Onda deməli bu üç bucaqlar necə üç bucaqlardır? A, F, Y üç bucağı oxşardır. Üç bucaq A, B, S-yə. Deməli, bunlar bir-birinə deməli, oxşar üç bucaqlar oldu. İndi oxşar üç bucaqların uyğun tərəfləri də bir-birinə kongruent olmalıdır. Deməli, kongruent deyəndə, daha doğrusu, uyğun tərəfləri də bir-birinə nisbətləri kongruent olmalıdır. İndi gəlin, uyğun tərəflərin nisbətini yazaq. Burada, baxın, bir şey də deyim ki, bax, bu düz bucaqlı üç bucaqda hipotenuz 5-dir, katet 3-dirsə, YF katetini tapa bilərik. YF nəyə bərabərdir? Kök altıda hipotenuzun kvadratı 5-in kvadratı 25, çıxılsın katetin kvadratı 3-in kvadratı 9. Bu da eləyir, kök altıda 16, bundan da çıxır kök 4. Deməli, bu 4-dir. İndi yazıram. Bu kiçik AYF üç bucağında alfanın qarşısındakı tərəf 4-ün, deməli, 4-ün düz bucağın qarşısındakı tərəf 5-ə nisbəti bərabərdir. İndi böyük ABC üç bucağında alfa bucağının qarşısındakı tərəf 10-un düz bucağın qarşısındakı tərəfi. Düz bucağın qarşısındakı tərəf bu, budur. Bu da 3 üstəgəl x-dir. 3 üstəgəl x-ə nisbəti. İndi buradan tənasüblə yazaq. 4-ü 3 üstəgəl x-ə vururam. 12 üstəgəl 4x bərabərdir. 5-i 10-a vuranda 50. 4x bərabərdir. 50-dən 12 çıxanda qalır deməli 38 x də bərabər 38-i 4-ə böləndə qalır deməli 8 daha doğrusu 9 36 da 5 9 tam 10-da 5 deməli tapdıq ki x-in qiyməti yəni bizdən tələb olunan x-in qiyməti 9 tam 10-da 5-ə bərabərdir.
Növbəti suala baxaq. Növbəti sualda veribdir. 4,5 A vurulsun, B üstü M, C üstü N. Qüvvəti əmsalından 2 dəfə böyükdür, burada deyir. İfadənin qüvvəti əmsalından 2 dəfə böyükdür və M kvadratı çıxılsın, N kvadratı 32-dir. Bizdən M çıx, N fərqini soruşur. Deməli, bu bir hədrinin qüvvəti 4,5-dir. Ay, daha doğrusu, üzr sayın. Əmsalı 4,5-dir. Bəs qüvvəti neçədir? A'nın qüvvəti 1-dir. Bax, bilirik ki, dəyişənlərin qüvvətləri toplanır və bir hədrinin qüvvəti alınır. Deməli, qüvvəti 1 üstə gəl, M üstə gəl, N-dir. Əmsalı da 4,5-dir. Və qüvvəti əmsalından 2 dəfə böyükdür. Deməli, əmsalını 2-yə vursaq, qüvvətinə bərabər olacaq. Bu da olur 1 üstə gəl, M üstə gəl, N bərabərdir. 2-nin 4,5-ə vuranda eləyir 9. Buradan tapıram M üstə gəl, N bərabərdir. 9-dan 1-i çıxıram 8. Deməli, M üstə gəl, N cəmi 8-dir. İndi bu ifadədə müxtəsər vurma düsturuna görə bunu M üstə gəl, M. M çıx, N kimi yaza bilərik. M kvadrat çıx, N kvadratını. 32-yə bərabərdir. Buradan M üstə gəl, N-in yerinə 8 yazıram. 32-yə bərabərdir. Və buradan M çıx, N bərabərdir. 32-ni 8-ə böləndə 4. Bizdən də M çıx, N fərqini istəyir. Cavab eləyir 4. Növbəti sualda 2A kvadratı çıxılsın 3A. Vurğuları ayırmaq tələb olunur. Burada A ortaqdır. Mötəzi xaricini çıxardıram. Qalır burada 2A çıx, 3. Bu şəkildə çox rahatlıqla vurğulara ayırmış oluruq. Növbəti sualda deyir ki, 2,8 kiloqram konfet, 2,8 kiloqram konfet, 19 manat 60 qəpikdir. 19 manat 60 qəpik. Elə. Daha sonra deyir ki, 3 kiloqram konfetin qiyməti neçə manatdır? X manat. Bu şəkildə yazıram. İndi 19 manat 60 qəpik, 19 tam, deməli, 19 manat 60 qəpik. 19 tam onda 6 kimi yaza bilərik. Elə yazıram bunu 19 tam onda 6 kimi. Daha sonra tənasüblə x-i tapıram. 2 tam onda 8 bu x bərabərdir. 3 vurulsun 19 tam onda 6. Buradan da x bərabərdir. 3 vurulsun 19 tam onda 6-nı bölürəm 2 tam onda 8-ə. Virgülləri atdım. 196-nı 28-ə böləndə. Düşür deməli 6, 7, 7 dəfə, 7 dəfə, aha, 3-ü də 7-yə vuranda 21. Deməli, x-in qiyməti 21-dir. Yəni, 3 kiloqram konfetin qiyməti 21 manat olacaq. Növbəti sualda deyir ki, bir çən 3 vedrədən 5 dəfə çox su tutur. 3 vedrədən. Vedrədən 5 dəfə çox su tutur. Bir vedrə isə 5 litr su tutur. Çən nə qədər su tutar? Deməli, bir vedrə 5 litr su tutursa, 3 vedrə neçə litr su tutar? 3-ü vururuq 5-ə, 15 litr su tutar deməli, 3 dənə vedrə. Və bir çən 3 vedrənin tutduğu sudan, yəni 15 litrdən 5 dəfə çox su tutur. 15-i də vururam 5-ə, tapıram ki, bir çən, deməli, 75 litr su tutur. Növbəti sual. Deyir, məhsulun qiyməti x manat, deməli, x manat idi, x manatı özümüzdən deyirik. Deyir, məhsulun qiymətini deyir, əvvəlcə 50% artırdılar. Sonra yeni qiyməti də 50% artırdılar. Məhsulun ilkin qiyməti nə qədər idi, deyir. Məhsulun deyək ki, əvvəlki qiyməti x manat idi. X manatı 50% artırdılar. Bax, belə, x-ı 50% artırdılar. Nə oldu? Bax, bu 2, x-ın üstünə 2-də 1x gələndə eləyəcək, deməli, 1,5x. Deməli, 50% artırdılar, məhsulun qiyməti oldu 1,5x. Sonra bu yeni qiyməti, yəni 1,5x-ı yenə 50% artırdılar. Üstünə gəlirəm, 1,5x-ın 50%-i. 2, 1. Bu da olur, ortaq məxrəc 2. 2-ni 1,5x-a vuranda 3x üstə gəl, 1,5x.
Bu da olur deməli. 3-ün üstünə 1,5 gələndə 4,5x bölünsün 2. Bu da bərabərdir 2,25x. Burada indi bizdən məhsulun əvvəlki qiymətinin neçə faiz artdığı soruşulur. Yeni qiyməti 2,25x-dir. Əvvəlki qiymət x idi. Görək nə qədər artıbdır? 1,25x. Deməli 1,25 dəfə artıb. Bu da neçə faiz eləyir? 1,25-i 100-ə vururuq. Alırıq ki 125 faiz artar deməli. Baxaq indi növbəti suala. Növbəti sual. 0,5 vurulsun x üstə gəl 3 bərabərdir 0,8 burada da 10 çıx x həll eləyirik. Deməli 0,5 x üstə gəl 0,5 3-ə vuranda 1,5 bərabərdir 0,8 burada asanda olardı ki hər tərəfi ona vursaydı daha rahat olar. Gəlin hər tərəfi ona vuraq. O vergüllər geçsin. 5-i indi vururam 5x üstə gəl 3-ə, 5x üstə gəl 15 olur. 8-i vururam 10 çıx x-ə, 80 çıx 8x olur. Buradan x-ləri bir tərəfə keçirdirəm, ədədləri bir tərəfə keçirdirəm. 5x-in üstünə 8x gələndə 13x bərabərdir. 80-dən 15 çıxanda 65. Buradan da x bərabərdir 65-i 3-ə böləndə edir 5. X-in qiymətini tapdıq ki, 5-dir. Növbəti sualda... Kökyatda 14-ün kvadratı, üstə gəl, kökyatda mənfi 11-in kvadratı çıxılsın, kökyatda 11-in kvadratı çıxılsın, kökyatda mənfi 8-in kvadratı bərabərdir. Deməli, burada köklə kvadrat gedir. Yəni, hamısı modulda çıxır əvvəlcə. Kvadratlarla, bax, kvadratlarla köklər gedir və hamısı modulda çıxır. Yəni, buradadır ki, məsələn, 11 olur bu. Bu modulda çıxmır, 11 olur. Burada da çıx modulda mənfi 8 və hamısından müsbət çıxır. Təbii ki, mənfi dedim modulundan da müsbət çıxdığına görə hamısından müsbət çıxdı. 11-dən 11-i çıxanda 0, 14-dən də 8-i çıxanda eləyir 6. Növbəti sual. Belə bir düzbucaqlı paralelepiped verib. Deyir ki, düzbucaqlı paralelepipedin oturacağının ölçülərini 6 dəfə artırdılar. Deyir ki, oturacaq əvvəl x idi, y idi. Hər ikisini 6 dəfə artırdılar. Əvvəl x idi, sonra oldu 6x. Əvvəl y idi, sonra oldu 6y. Hündürlüyünü isə 4 dəfə artırdılar. Hündürlüyü də deyək ki, z-dir. Əvvəl z idi, sonra oldu 4z. 4 dəfə artırdılar. Deyir, həcm necə dəyişdi? Bax, əvvəlki həcmini yazaq. Biz bilirik ki, düzbucaqlı paralelepipedin həcmi onun ölçülərinin hasili ilə hesablanır. Əvvəl x, y, z-dir. Sonraki həcm oldu 6x vurulsun, 6y vurulsun, 6z. Bu da bərabərdir nəyə? 6-ları bir-birinə vururuq. Olur 216, x, y, z. İndi. Əvvəl x, y, z idi. Sonra oldu 216 x, y, z. Neçə dəfə artdı? 216 dəfə artdı deməli həcm. Növbəti sualda deməli verilibdir belə bir sual. Bax, burada bir açıq bucaq verilib. Açıq bucaq M, N, K şüaları çəkilib burada. BM, BN, BK şüaları. Deyir, ABC açıq bucağıdır. BM isə A, B, N-in tənbələnidir. A, B, N-in. Aha. Bax, bu tənbələndirsə, bu bucaqlar bir-birinə bərabərdir. B-M tənbələndirsə, bucaqlar bir-birinə bərabərdir. S, B, K. S, B, K. Bax, bu bucağı verib 30 dərəcə. K, B, N. K, B, N. Bu bucağı verib 50 dərəcə. A, B, M-i soruşur. A, B, M-i soruşur. Aha. Bax, 30-dur, 50-dir. Burada bir alfa deyim, burada alfa olacaq. Çünki bu tənbələndir də BM, yarı-yarı bölüb. Onda bütün bu bucaqların cəmi neçə dərəcə olacaq? Bütün bu bucaqların cəmi 180 dərəcəyə bərabər olacaq. Çünki açıq bucağı bölüblər də. 2 alfa, alfa üstünə alfa, 2 alfa üstə gəl. Deməli, 30-50, 80 dərəcə bərabərdir.
Bərabərdir 180 dərəcəyə. Buradan 2 alfa bərabərdir 180-dan çıxırıq 80-dir 100 dərəcə. Alfa da bərabərdir 100 dərəcənin 2-yə böləndə 50 dərəcə. Deməli bizdən bucaq A, B, M soruşur. A, B, M ilə alfa götürmüşdük. Alfanı da tapdıq ki 50 dərəcədir. Deməli cavab olur 50 dərəcə. Növbəti sual. Mənfi 3,6 böl 0,6 üstə gəl 2,4 vursa 0,5 ifadəsinin qiymətini soruşur. Mənfi 3,6-nı 0,6-ya böləndə eləyir. Mənfi 6 üstə gəl 2,4-ü 0,5-ə vuranda 24-ü 5-ə vururam. 20, 120 olur. Bu 0,5 2,4 olduğuna görə 2-dən virgül atıram. Sayıram sol tərəfə 1,2. Mənfi 6-nın üstündə 1,2 gələndə eləyir. Mənfi 4,8. Növbəti sual. X üstə gəl 2Y böl Y bərabərdir 3 olarsa bizdən 7X böl Y-i soruşur. Burada X böl Y ayrı-ayrı kəsirlərin cəmi kimi yazıram bu nisbəti. X böl Y üstə gəl 2Y böl Y bərabərdir 3-ə. Buradan Y-lər ixtisar gedir. X böl Y bərabərdir. Daha doğrusu x bölü y üstə gəl 2 bərabərdir 3-ə. Buradan da alırıq x bölü y nəyə bərabərdir? 3 çıx 2, 1-ə. X bölü y 1-dirsə bizdən elə bir şey 7 vur x bölü y-i soruşur da. Biz də x bölü y-in qiymətini tapdıq ki 1-dir. 7-ni də 1-ə vuranda cavab eləyir 7. Növbəti suala baxaq. Növbəti sualda A çoxluğun elementlərinin sayını 21. B çoxluğunun elementlərinin sayını 14 veribdir və A ilə B-nin kəsişməsinin elementlərinin sayını 7 deyir olarsa, N A birləşir B çoxluğundan götürülmüş bir elementin A çoxluğuna daxil olması ehtimalını bizdən soruşur. Gəlin burada Venn diaqramını çəkək. Deməli, kəsişməsi, yəni A ilə B-nin kəsişməsindəki elementlərin sayı 7-dir. Bax, bu orta 7 yazıram. A çoxluğu bu olsun, B çoxluğu bu. A çoxluğunun elementlərinin sayı 21-dirsə, 7-si kəsişib də B ilə. Deməli, burada neçəsi qalıb? 14-dür. 21-dən 7 çıxırıq, 14-dür təkcə A-ya aiddir. Və B çoxluğunun elementlərinin sayı 14 olduğuna görə yenə 7-si buradadırsa, deməli, 7-si də sırf B çoxluğundadır. Bu şəkildə yazdıq. İndi gəlin, baxaq görək. A ilə B-nin birləşməsindəki elementlərin sayı nə qədərdir? Toplayaq. 14 üstə gəl, 7 üstə gəl, 7. Eləyir deməli 28. Tapdıq ki, A ilə B-nin birləşməsindəki elementlərin sayı 28-dir. Və bizə deyir, bu çoxluqdan götürülmüş bir elementin A çoxluğuna daxil olması ehtimalını soruşur. Mümkün halların sayı 28, yəni bütün elementlərin sayı 28 olduğuna görə, mümkün halların sayı 28. A-dan götürülməsi ehtimalını soruşduğuna görə, A çoxluğunun elementlərin sayı nə qədərdir? 21 dənə. Deməli, surətdə də yazırıq 21. Ehtimalımız olur 28-də 21. Bunu da ixtisar eləsək 7-yə 4-də 3. Növbəti suala baxsaq, bir dənə A çoxluğu verib, elementləri 3, 6, 7, 8, 9, 10. B çoxluğu 1, 4, 6, 8, 9, 11 və C çoxluğunun elementləri 2, 3, 7, 10, 12. Bizə deyir ki, N, A fərqlidir, C kəsişir B. Aha, bax bunu tapmalıyıq. Gəlin əvvəlcə baxaq. Birinci, A-nın C-dən fərqli. Bax, A fərqlidir C. Bunun elementlərini gəlin yazaq. Baxaq görək, A-da olub C-də olmayan elementlər hansılardır? Bax, 3 hər ikisində var, 7 hər ikisində var, 10 hər ikisində var. İndi A-da olub C-də olmayanlar 6, 8, 9. 6, 8, 9. Daha sonra bu elementləri də B ilə kəsişdirək. Yəni 6, 8, 9. Görək, hansılar var B-də? 9 var, 8 var, 6 var. Bəli, 3-ü də var. Deməli, elə, bax, bu A fərqlidir. C, bu da kəsişir B. Bax, bunun elementləri elə 6-dır, 8-dir, 9-dur. Və bizdən bunun sayını soruşur. N yazı baxı, neçədən element var? 3 dənə, cavabımız olur 3. Növbəti sual, növbəti sual baxın bir dərdə. Deyir ki, bax bu şəkildə O mərkəzli
Bax, buradan radiusları çekip, bu şəkildə vətərlər çekip. Aha, düz bucaqdır bura. Bax, buranı x verib, bu bucağı da 50 dərəcə verib. Və bizə deyir ki, x-i tap, yəni x bucağını tap. Baxın, indi mən, bax, buradan bu şəkildə radius çeksəm. Bu da radiusdur, bu da radiusdur. Onda, bax, burada bir düz bucaqlı üç bucaq ya, burada bir üç bucaq yaranıb da. Bu üç bucaq necə üç bucaqdır? Bax, yan tərəfləri bərabərdir, bərabər yanlıdır. Bərabər yanlı olduğuna görə oturacağa iki bucaqlar bir-birinə bərabərdir. Bu da 50-dir, bu da 50-dir. Onda təpə bucaq neçə dərəcə olacaq? 180-dan çıxırıq 50 üstə gəl 50-ni. Yəni 180 dərəcə çıxılsın, 50 dərəcə üstə gəl 50 dərəcə. Bu da eləyir 180-dan çıxırıq 100-ü olur 80 dərəcə. Bax, buradakı bucaq 80 dərəcədir. Şəkli yazaq, 80 dərəcədir. Bu ümumilikdə düz bucaq idi axı elə. Onda bu bucaq neçə dərəcə olur? 10 dərəcə olur. İndi baxaq bu üç bucağa. Bu da radiusdur, bu da radiusdur. Təbii ki, bu üç bucaq da bərabər yanlıdır. Onda bu bucaq da x-dir. Və üç bucağın daxili bucaqların cəmini yazaq. X üstə gəl, x üstə gəl, 10 dərəcə bərabərdir, 180 dərəcə. X-ları toplasaq, 2x olur. 2x bərabərdir, 180-dan 10 çıxanda 170 dərəcə. Və 170-i 2-yə bölürəm, olur deməli 85 dərəcə. Və x-in qiymətini tapdıq ki, x 85 dərəcəyə bərabərdir. Növbəti sualda, deməli, növbəti sualda bir A nöqtəsi verib. Koordinatları 2, 6. Bir də B nöqtəsi verib. Koordinatları A, mənfi 3. Deyir burada, bunlar, yəni bu nöqtələr, o y-a paralel düz xət üzərindədir. A-nın qiymətini bizdən soruşur. Yəni, koordinat sistemi çəkək. Gəlin, A nöqtəsini burada qeyd edək. 2, x-in qiyməti 2-dir, y-in qiyməti də 6. Deməli, bu x-dir, 2-dir. 1, 2, 3, 4, 5, 6. Bu da y, 6. Bax, bu nöqtə. 2, 6 nöqtəsi. Bu A nöqtəsidir. Deməli, bax, bu o y-a paralel düz xət üzərindədir də bu nöqtə. Deməli, bu y-a paralel düz xət necə keçib? Bax, buradan keçib də, bu nöqtədən keçib. B necədir? A, mənfi 3. Y-i mənfi 3-dür. B, mənfi 1, mənfi 2, mənfi 3. Bax, y-i mənfi 3-dür. Yəni, buradadır. Bunun A-sı, yəni x-i neçədir? Təbii ki, 2-dir. Yəni, bax, bu düz xətdə, bu düz xəttin üzərində olan bütün nöqtənin koordinatlarının x-i 2 olacaq. Və B nöqtəsi də bu düz xətt üzərində olduğuna görə, deməli, x-in qiyməti apsisi, yəni 2-dir. Bu deməkdir ki, A-nın qiyməti 2-yə bərabərdir. Uşaqlar, burada bəzi suallar var. Orada fərqli ola bilər şərt. Bir dənə onları deyim. Bax, burada bu tənbölənlə medianın arasındakı bucaq ola bilsin ki, 10 dərəcədir. Yəni, 18 də ola bilər. İndi dəqiq deyil də. İndi hansıdırsa, ona uyğun siz baxın. Əgər bu tənbölənlə medianın arasındakı bucaq 10 dərəcədirsə, onda bayaq izahım vermişəm. Bu 45 dərəcə olduğuna görə siz 45 dərəcədən 10 dərəcə çıxarsınız. Qalacaq 35 dərəcə. Və deməli axtardığımız bu bucaq deməli olacaq 35 dərəcə. Çünki bu 35-dir. Bunlar üçü də bu ikisi bir-birinə bərabər olduğuna görə olacaq bu bərabər yanlı üç bucaq. Və bizdən tələb olunan da bucaq 35 dərəcəyə bərabər olacaq. İndi hansıdırsa, əgər 18 dərəcədirsə cavab 27-dir, 10 dərəcədirsə cavab 35-dir. Yəni, ikisini də deyirəm ki, birdən 10 dərəcə olar, düzgün cavabı qeyd edəmiş olaq. Bir də burada bu ola bilər ki, 75-dir. Fərqli-fərqli qiymətlər deyirlər, onun görədən bilmir hansını yazsın. 75-dirsə, onda belə olacaq da, 75 ilə yazım bir də. 75 ilə olanda x üstə gəl y 111, x çıx y 75-dirsə əgər,
tərəf-tərəfə toplasaq 2x bərabərdir 111 isə 75 186 olacaq. X bərabərdir 186-nı 2-yə böləndə 93 olacaq. Deməli indi x 93-dürsə y-i tapaq. 111-dən çıxacağın 93-ə. Bu da qalacaq deməli 11-dən 3-ə çıxanda 8, ondan da 9-ə çıxanda 1. 18. Yəni x 93, y 18. İndi hansıdırsa, yəni ona uyğun demiş olduq. Bir dənə də var idi. Baxım görüm o hansıydı. Fərqli rəqəmlər idi sərf eləmirəmsə. Bir dəqiqə onu da deyim. Ha, burada. Burada deyəsən hündürlüyü 4 dəfə azaltsaq deyir. Gəlin onu da yazaq. Deməli, uzunluğu 6 dəfə artırdı. Eni 6 dəfə artırdı. Hündürlüyü 4 dəfə azaltdı. Onda həcm necə olur? 6x vurulsun, 6y vurulsun, z böl 4. 6-nı 6-ya 36, 36-nı da 4-ə böləndə edir 9. 9, x, y, z. Deməli, əvvəlki düzbucaqlı paralelepipedin həcmi x, y, z-dir. Sonraki düzbucaqlı paralelepipedin həcmi isə 9, x, y, z-dir. Deməli, nə oldu nəticədə? 9 dəfə artmış oldu. Belə, yəni hansıdırsa ona da uyğun cavabımızı qeyd edirsən. Belə uşaqlar, suallar, əldə olan suallar bu qədərdir. 23 dənə sualın izahını verdik. Bu videomuzda bu qədər. Sağ olun.